Evvelce Tanrı dünyanı yarattı. Hele insan yok idi. Ama dünyanın ritmi vardı. Güneşin istisinin, gecenin sükutunun, yağışın yağmasının, küleğin esmesinin ritmi var idi. Sonra Tanrı insanı yarattı ve ona hayat ritmini bahş eledi. Ritim hayattı. Kafkas'ta ilk defa Nagara 2015 Beynəlxalq Zərb Alətləri Festivalı. Şəki şəhəri 22-26 avqust. Özbəkistan, İran, Türkiyə və Azərbaycanın iştirakı ilə Ritim Bayramı 22 avqust festivalın təntənəli açılış mərasimi 23 avqust Abbas qrupu 24 avqust Liyan qrupu 25 avqust İstanbul Harem qrupu 26 avqust Natiq Ritim qrupu və Nagara 2015 Beynəlxalq Zərb Alətləri Festivalının bağlanış mərasimi. Konsertlər Şəki şəhərindəki Yaşıl Teatrda baş tutacaq. Təşkilatçı Elmus Production, festivalın rəsmi tərəfdaşları Avromed, New Media, Azərbaycan Respublikası Mədəniyyət və Turizm Nazirliyi, First News, Green Factory. Qaçırmayın, çünki ilk zərbə bizdən gəlir. Axşamınız xeyir olsun, xanımlar və cənablar! Əziz Şəkililər və Şəki şəhərinin qonaqları, xoş gördük sizləri. Elmus Production-un təqdim etdiyi Nagara 2015 Beynəlxalq Zərb Alətləri Festivalının ikinci gününə xoş gəlmisiniz. Əlbəttə, bu festivalın ərsiyə gəlməsi üçün təşkilatçılara dərin təşəkkürümüzü bildirmək istəyirik. Alqışlarınız! Bütün bu gözəl konsertlərin çəkimini edən, çəkilişi ilə məşğul olan Kanal S-i, S-in bütün əməkdaşlarına və xüsusilə də Rəşad müəllimə təşəkkürümüzü bildiririk. Var olun, tamaşaçılarınız hər zaman bol olsun. Bəli, dünən möhtəşəm bir açılış tədbiri oldu, açılış konserti oldu. Burada konsertdə yəqin ki, iştirak edənlər var. Alqışlarınızla bildirin, dünənki konsert ürəyinizcə oldu mu? Başqa cür ola da bilməzdi, təşəkkür edirəm sizə. Sizin kimi tamaşaçısı olan musiqiçilər, sənətçilər əlbəttə ki, səhnədə ən yaxşıların yaxşısı olmalıdır. Alqışlar sizin şərəfinizə. Bugün dünən öz performansıyla hər kəsə heyran qoyan, Özbəkistan Respublikasını təmsil edən Abbas qrupunun konserti olacaq. Mən qısa bir məlumat vermək istəyirəm bu qrup haqqında sizə. Bilməyənlər bilsin, bilənlər yəqin ki, var. Abbas qrupu 1998-ci ildə Özbəkistanın xalq artisti, milli zərb alətlərinin peşəkar ifaçısı Abbas Qosimov tərəfindən yaradılmışdı. Qrup üzvləri ənənəvi musiqi alətləri olan Karanay, Zurnay, Doray və Nogara ifaçılarından ibarətdir. Abbas qrupu bu alətləri estradada istifadə edən ilk qruplardan biridir. Bu kompozisiyaların sırasına Bonnie M, Modern Talking kimi qrupların, Michael Jackson, Latin Amerika, Rus, Qazaq, Qırğız və Tacik ifaçılarının mahnıları daxildir. Amerika Birləşmiş Ştatları, Fransa, İngiltərə, Almanya, Misir, Birləşmiş Ərəb Əmirlikləri, Hong Kong, Tayvan və bir çox dünya ölkələrində qastrol səfərlərində olmuş özbək milli musiqiçiləri bugün artıq Azərbaycandadırlar və olduqları hər bir yerdə öz musiqilərini sevdirməyi bacarırlar. Alqışlar gəlsin Abbas qrupunun şərəfinə. Və Abbas qrupunun qrupunu səhniyə dəvət etməmişdən əvvəl
Səhniyə bir nəfəri dəvət eləyəcəyəm. Mənə gəlir ki, bu bir adət hal alsa çox yaxşı olar. Hər gün o insanı səhniyə dəvət eləmək lazımdır. Çünki bu onun illər uzunu olan bir arzusudur. Və insan öz arzusuna qovuşanda qanadlanır, özünü zirvələrdə hiss eləyir. Və o bu zirvələrə layiqdir. Söhbət, Nağara 2015 Beynəlxalq Zərb Alətləri Festivalının ideya müəllifi, Respublikanın əməkdar artisti, Natiq Ritim qrupunun rəhbəri Natiq Şirinovdan gəlir. Buyursun Natiq müəllim. Natiq Şirinov! Axşamınız bir daha xeyir olsun. Öpürəm sizi, bağrıma basıram. Bu gözəl, necə deyirək, sizdə olan bu eşqə görə var olasınız. Bir daha sizləri öpürəm. Həmişə belə gözəl konsertlərdə olun. Valla, təşəkkür. Valla, həqiqətən bu illərin arzusuydu. Bir daha eyni sözü demişəm, nə qədər həyatda varam deyəcəm, Allah bizim dövlətimizi var eləsin, dövlət başçımızı İlham Əliyev cənablarını var eləsin, Mehriban xanım Əliyevanı var eləsin, xahiş edirəm. Nə qədər Azərbaycanın bu cür başçısı varsa, nə qədər Azərbaycan varsa, dövlətimiz varsa, bəli bu ritimlər yaşayacaq. Yaşayır da və inşallah siz xalqla bir yerdə yaşadacaq. Var olasınız. Ritimin bayramı tamam başqa cür olur. Bax, elə bax, onu da sizlər göstərirsiniz. Mən həmişə deyirdim ki, festivalların içində hamısı gözəlsə, ritim festivalı ondan da gözəl olur. Onu sizlər daha bir daha da sübut elədiniz. Çünki ritim həyatdır. Bəli, ritim varsa həyat var. Abbas Qasımov haqqında danışacağım sizə bir kəlmə. Abbas Qasımov dünyanın bir nömrəli doyur ifadçısıdır. Həqiqətən belədir. İndi görəcəksiniz deyəcə. Çünki əgər siz mənə inanırsınızsa, mən illərdən də dünyanı gəzirəm, Azərbaycan nağarasını təmsil edirəm. O insanı, bizim onun da böyük arzusu olub, mənim də illərdən arzumuz olub ki, biz bahəm bir yerdə bir səhnəni paylaşaq, bir məhəbbət eləyək, ritim məhəbbət eləyək. Bu da qismət oldu bu günləri bizə. Var olsunlar, həqiqətən burada bu günlər Azərbaycana elə-belə bir ritim ifaçıları gəlməyib. Abbas Qasımovu xahiş edirəm, dinləyin. Siz özünüz onun öz, necə deyərlər, zəhmətini, qiymətini dəyərləndirəcəksiniz. Var olasınız, sağ olun, bir daha alqışlar gəlsin Abbas Qasımova. Natiq müəllimin şərəfinə bir də alqış ona görə gəlməlidir ki, adətən sənət adamlarında bir balaca belə qıskanclıq, paxıllıq deməyim, qıskanclıq olur. Özü olan səhnədə gözəl, daha yaxşı ifaçıların olmasını istəmirəm. Amma Natiq müəllim onsuz da bizim üçün nömrə birdir. Hər zamanın nömrə bir olub. Və bu səhniyə gözəl, həqiqətən öz sənətinin sənətkarı olan insanları dəvət edib. Buna görə Natiq Şirinova gürültülü alqışlar düşür. Bəli, biz danışdıq. Artıq vaxt gəlib çatdı. Yəqin ki, tamaşaçılarımız artıq ritm eşitmək istəyirlər, musiqi dinləmək istəyirlər. Və Natiq müəllim də qeyd elədiyi kimi, mənim də bayaq dediyim kimi, həqiqətən dünya şöhrətli bir qrup. Özbəkistan Respublikası, Abbas Qasımovun rəhbərliyi ilə Abbas qrupu. Buyursunlar! Thank you.
Hamane. Hamane. Ha. Thank you.
Abbas Hüseyin.
Sardar Mustafa Hoca.
Abbas Hüseyin. Akşamınız hayır hanımlar ve cenablar. Ben isterim size yeniden Abbas Kasımov'u takdim edeyim. Ve sizi onun da yakından tanış etmek için ben kısa interview geçireceğim. Abbas buyurun. Abbas necesiz? Yaxşı ya. Ben de yaxşı, sağ olun. Abbas, aileniz necədir? Sağ olsun. Siz yan başa düşündünüz ki o saz ilə cavab verir. Onda Abbas, öz aileniz bari de danışın. Neçə uşağınız var? Maşallah, 5 uşaq. Abbas neçə qız, neçə oğlandılar? Dörd qız bir, dörd oğlan bir qız. Maşallah. Əgər sir deyilsə Abbas, neçə xanımınız var? Maşallah, sizin büyük bir hareminiz var Abbas. Siz evde uşaqlarınız için ne ifade edersiniz Abbas? Çehre-i Panter. Bitti. Bu opera ya. Abbas, ben bilirim ki siz tez-tez gastrollara gidersiniz. Ve bu yakınlıkta Avustralya'da olmuşsunuz. Başka hansı ülkelerden müzikçiler oraya gelmiştiler? Amerika. Başka hansı? Latin Amerika. Başka hansı? Türkiye. Başka hansı? Hindistan. Bitti.
Azerbaycan. Abbas, Azerbaycan'dan kim gelmişti? Kim? Natih Şirinov. Ama siz çoğu ülkelerde olmuşsunuz. Ben sizden soruşmak isterim. Bu Avrupa turda konser yerlerine ne ile giderdiniz? Qatar. Təsəvvür edin ki, Qatarda gedirsiniz, yanınızdan başqa qatar keçir. Siz bunu necə səsləndirərdiniz? Bəs Qatarın korpusundan gitmeyeni necə səsləndirərdiniz? Abbas Kasimov. Bravo. Ben Azerbaycan dilinde danışma 2 günü öğrendim. Yakın ki beni başa düşürdünüz. İndi ise biz çalışmarız size Azeri müziğisi ifa edek.
Abbas Kasimov'un rehberliği altında Abbas Ritim Grubu Özbekistan Respublikası. Sağ olun, sağlıklı kalın. Alkışlar. Özbekistan Abbas Ritim Grubu.